Herkese selam. Çoktan gözlediğimiz bir vlogumla karşınızdayım. Evime hoş geldiniz. Burası evimizin koridorudur. Giriş sesidir. Bir etraflı çekim istedim sizin için. Detaylarla bağlı məlumat vereceğim. Burada bir adet pufikimiz var. Hansı ki bu aslında makyaj masamındır. Sadece olarak mən oturarak makyaj etmeyi sevmediğim için getirdim bura koydum. Burada rahat oturup ayakkabılarımızı giyinirik. Sonra ise yerde gördüğünüz peluş ayağı altılıq. Onu Novosom'dan almışım. Çok beğenirim. Yani maşını atırsız yuyulur, tertemiz olur. Təzən yeniden serebilirsiniz. Çok geçeydi. Ümumiyyətlə aldıqlarımın, trend yoldan aldıqlarımın linkini videoya əlavə eləyəcəm. Belə nəyi də hardan almışam, yəni göstərdikcə deyəcəm. Burada bu şunuru görürsünüz. Burada əslində neon ışıqlarla yazı olmalıdır. Hansı ki artıq 4 aydır ki biz evliyik, bu evdə yaşayırıq, amma bir şey ora düşünə bilmirik, nə yazdıraq bilmirik. Əgər ağlınızda nəsə İdeya varsa, yazı ilə olan sözlər varsa, videonun altında kommentariyaya yazarsınız. Biz de bəyənəriksə, niyə də ora yazdıq? Bu hissədə də belə bir qarderobumuz var. Hansı ki, bu hissəsində paltarı yerləşdirmişik. Yuxarı hissəsində ayaqqablarımızı, yəni geyinmədiyimiz ayaqqabları qoyuruq. Bu hissəsində isə həm paltolarımız, kurtkalarımız və s. var. Aşağı hissəsində də ayaqqabılarımızı yığmışıq, hansı ki gündəyə istifadə edirik. Əgər bir gün istəsəniz, sizlər üçün şkaflarımın içərisini çəkərəm, maraqlıdırsa. Girişdə, sağ tərəfdə studiya mətbəxlə qonaq otağıdır. Sol tərəfdə ayaq yolu, düz bu qapı isə yataq otağıdır. Burada belə bir gülümüz var, kaladır. Bir, iki dənə ışığımız var, lampamız. Bir də ledimiz var, təbii ki də o lampaları yerindən oynadan. Əslində bu lampadan birini də istəyirəm, böyüyünü ora qoymaq üçün. Və ağlımızda var ki bu hissəyə şəkilləri yapışdıraq, hələ ki onu etməmişik. İnşallah etsəm, Instagramda paylaşacağım. Girişdən sağ tərəfdə mətbəxim yerləşir. Burada soyuducum, Bosch markasındır, bunu da çok beğenirim. Hələ dərin dondurucu hissəsi çok süperdi. Burada isə bunları yerləşdirmişəm. Yuxarı hissəsi də var, çok dərindir bura. Hətta belə göstərim sizlər üçün. Baxın, çok dərindir. Əgər bir gün istəsəniz, dolab içlərimi çəkərəm, yəni sırf dolabların içərisində nə varsa, indi sadəcə olaraq ev videosu olsun. Belə dediyim kimi, burada eyni şəkildə bütöv qapılarla və tam patologa kimidir. Əslində mənə deyirdilər ki, bu uzun qapıları qoyma, ağırlıq eləcə və s. və laxır, amma mən də dizaynerimə dedim ki, yəni, bunlar olmalıdır. Çox xırda-xırda qapıları sevmirəm. O kəsik-kəsik durur nədənsə. Xoşum gəlmir. Ona görə də bütöv qapılar elədim. Bu hissədə peçimdir. Peçimdən də çox razıyam. Amma və lakin bu vanikimdən sonra bu qazımdan heç də razı deyiləm. Çünki qaradır. Qara peşmançılıqdır və heç kimə məsləhət görmürəm. Yəni israrla qara sevən insanlara deyirəm ki, eləməyin, peşman olacaqsınız. Nə qədər təmiz saxlamağa çalışın, su ləkəsi də saxlayır, toz da görsənir yəni. İndi isə burada qabyanım var. Qabyanın markası Toshiba-dır. Qabyanla da çox razıyam. Çünki 3 mərtəbədir və mənə çox sərf eləyir. Bu hissədə belə barımız var. Hansı ki bura içkilər qoymuşam. Burada Munis'in, ne bileyim,
bunun adı nədirsə unutdum artıq, o var. Və bu hissədə də mənim çaşqalarım, nə bilim, ananaslı olan fincanlarım və s. Burada belə bar stolunu kimi düzəltdirmişik biz. Həm qonaq otağı ilə mətbəxi arasını kəsmək üçün, həm də ki, bizə yer qazandırır. Alt hissəsində şkaf eləmişik belə. Buradan belə dərindir. Həm dərin bir şkafdır. Xeyli əşya alır. Hissəsində də belə oradakı dağınlığa baxmayın. Pingvinlərimdir. Belə. Otağı ayıran bu barın stoluydu və bu içərisində isə L şəklində bir divanım var. Hansı ki, çox yaxşı, rahatdır da yəni. Bunu Riyad Ticaret Mərkəzindən almışam. Yerdə bir xalçam var. Hansı ki, imanı bu rəngi tapmaq üçün sədərəyi bir-birinə vurmuşdum ki, divanımla eyni rəngdə olacaq. Bilmirəm, videoda eyni görsənir ya yox, məncə görsənir. Divanımız üst hissəsində saat var. Saatı da Ələddin Çılçıraq sədərəkdə yerləşir, oradan almışam. Bu adyalı Elçivaydan alıbdır bacım, Türkiyədən. Çox sağ olsun, ona da təşəkkür edirəm. Çox əziyyətimi çəkibdir mənə ceyiz yığarkən. Pərdələrimi eynidir, yataq otağında da eynən bu pərdədəndir. Tül də eynidir. Sədərə Ticaret Mərkəzində olan İstanbul Pərdə Tül salonu idi, səhv eləmirəmsə, oradan almışıq. Stol stulumu isə Sədərəydə Ələddin Çılçıraqdır deyəsən, adı elə idi. Yəni, dəqiq adlarını videonun altında qeyd edəcəm. Oradan almışam, Malaziya istehsalıdır, həm stulum təbii ağacdandır, yəni taxtadan deyil. Çox sevərək almışam. Yəni, bu evi satıb nə vaxtsa dediyim, ağımızda var. İnşallah gələcək bir tez bir zamanda sataq. Köçək, daha geniş evə. O evi aparacağım tək bu evdən əşya. Bu stolsuldur, çünki çox sevirəm. Çox keyfiyyətlidir. Bunu da Ələddin Çılçıraq evindən almışam. Yataq otağındakı lüstrumu da. Bu hissədə isə twistlerimizi yerləşdirmişik. Dediyim kimi, evdə bütün mebellər, yəni patoloqa kimi də qısa bir mebel yığdırmamışam. Twistencin bu hissəsi də qapaqlıdır. Ora, məsəl üçün, açıq istəyirsiniz. Belə konfet qənd qablarımı yığmışam. Bu hissəyə də abur-cubur yığıram. Yuxarı hissədə apteçkadır. O hissədə də boşdur, elə-belə qab qoymuşam. Yuxarı hissədə isə lampa, şamın və s. var. Yəni, çox da burada bir şey yoxdur. İndi isə keçid eləyək dekorlarıma. Hansı ki, bunu evimiz mağazasından əldə etmişəm. Bunu isə Eltim ad günümdə hədiyə etmişdi. Bu, nikahımızdan olan arzu ramkasıdır. Nikahımızda iştirak edən insanların burada arzuları və s. var. Bunu isə Kapadokiyadan almışdım. Yuxarıda yenə də evimiz mağazasından əldə etdiyim 2 dənə gül üçün güldan var, amma içərisində gül qoymuram. Yuxarıda da bir dənə bizim toydan şəkilimiz var. Hər yeni evlilərin evində olan. Bu kibritdir. Bunu da Trend yoldan əldə etmişəm. Link paylaşanda bunu da əlavə edəcəm içərisinə. Bunu da Eltim hədiyə edibdir. Bir dənə toydan şəkilimiz var, o da budur. Yəni, çəkilişimizdən. Belə bir şam var burada. Fillərim. Və ev qoxum. Onda yanda bir ədəd şam var, o da tüstü üçün olandı. O da yeni də şamımızdır. Və belə pultu və sər yıldığım bu kitablıq. Yenə də ananaslı şam, qab, ananaslı qab, bir dənə də balaca şam. Təbii ki də mənim evimdə ananaslı əşyalar çox olmalıdır. Bunu isə Munisin
dostunun həyat yoldaşı alıbdır mənim üçün ev hədiyəsi olaraq. Onu da çox bəyənir, istifadə edirəm. Daha da yaxından göstərim. Burada isə Lady'nin evidir. Evin ən gözəl köşəsidir. Lady'nin özü hardadır desəniz. Hamamı ən sonda çəkəcəm. Burada belə bir tedim var. Hansı ki biz Munis'lə sevgiliydik. Munis bunu mənə alanda. Hətta ilk hədiyəsi səhv etməmişsə. Makyaj masanın üzərində elə də çox əşya qoymuram. Sevmirəm çünki ancaq dezodorantlar və s. Burada belə bir detay var. Bunu da Munis yeni ildə hədiyə eləmişdi. Hələ onu da deyəsən hə olmuşdu. Səhv etmirəmsə. Daha çox istifadə etdiyim sumkalarımı bu hissəyə yığmışam. Hansı ki bu hissə boş idi və nə edək, nə edək düşünürdük. Mən də dizaynerə dedim ki, bizim üçün bura belə polkalar çək. Hansı ki mən bura sumkalarımı yığa bilim. Bir polka da var bu hissədə. Bu hissədə isə kitabları və s. yığmışam. O hissə görsənmir. Biraz göstərim. Belə. Qonaq otağındakı pərdəmlə eynidir yataq otağındakı pərdədə. Bunu da eyni yerdən almışam. Bundan materialını da sizə göstərim. Bu lampa isə ev vlogumun gecikməsinə səbəb olan detaylardan biri idi. Hansı ki, bura, yəni dizaynerimi mənə çəkdiyi kimi bir lampa tapa bilmirdim. Tapdıqlarım da çox baha olurdu. Bunu da Trendyol'dan sifariş vermişdim. Yəni Trendyol'dan tapdım, sifariş verdim. Sonra düzəltdik. Qəşəng işığı var, eynin. Digər məhsullar kimi bunun da linkini əlavə edəcəm. Videonun altında paylaşacağım. Evimiz, yəni balkondan tutmuş, düz qapının ağzına kimi isti pol olduğu üçün xalçalardan hələ də çox istifadə etməmişəm. Sadəcə olaraq dekor kimi istifadə etmişəm. İki dənə belə balaca xalça almışam yataq otağı üçün. Bunlar röya xaldandır. Yatağımı, tumbalarımı və makyaj masamı Riyad Ticarət Mərkəzindən almışam. Başlıq hissəsi rəngi fərqli idi, onu dəyişdirdim və bazası yox idi, baza əlavə elətdirdim. İndi isə keçək qardırobuma. Qardırobumu yığdırmışam, eyni ustaya yığdırmışam həm buranın qardırobunu, həm girişdəki qardırobu və mətbəx mebelimi. Hamısını eyni ustaya yığdırmışam, əgər istəsəniz maraqlı gəlsə, çünki keyfiyyətli yığır, mənə ya Instagramdan yazarsınız. Ya da komentariyada yazarsınız, əlaqə nömrəsini deyərəm. Qardrobum normal qardroblardan biraz daha dərindir. Çünki bizdə bu hissə var idi. Buna uyğun yığdırdıq. 4 qapılıdır, bizə kifayət eləyir. Yəni, bəs qədər əşya tutur. Hətta yuxarı hissəsində daha açmadığım pastel və s. dəstlərim var. Düzdür, bazam var, amma yenə də orada yığmışam. Yəni, bizə bəs eləyir hal-hazırda. Dediyim kimi, bu düsturumu da qonaq otağımdakində Ələddin Çılçıraq evindən almışam. Bəyənirəm mən. Yəni, yataq otağıma uyumludur. Burada da eyni qonaq otağında olan kitabın biri var. Hansı ki, bunlar dekorativdir. İçərisində mən burada şunurları yığmışam ki, o çirkin dağınlıq görüntü olmasın. Balkonumuzu göstərim. Hansı ki çox genişdir, amma hələ bura heç bir şey etməmişik. Hal-hazırda bura artıq əşyalarımızı və s. yerləşdirmişik. İnşallah burayla bağlı fərqli bir fikirlərimiz var. Tezliklə onları həyata keçirəcəyik deyə düşünürəm. Və o zaman balkonla bağlı ayrı bir vlog çəkəcəm. İndi isə keçid edək hamam otağıma. Hansı ki TikTok'da paylaşmışdım. Çox insanın marağına səbəb olmuşdu. İlk öncə girişdə bizi belə bir peluş ayaqaltılıq qarşılayır. Hansı ki bunu da Novosom'dan almışam. Sonra burada Lidişkamın qumu var.
Hazırda balaca olduğu için açık qum qabından istifadə edirəm. Böyüdükdən sonra isə bağlı qum qabı alacağım ona. Bu işsə də dəsmallar, gözə xoş gələn dekorativ qutular var. Bu da çaşqamız da bu üst hissəmizdə mərmərdir. Bu çaşqanı çox axtarmışıq sırf kafellərimizlə uyumlu olsun deyə. Bunun da içərisində qəhvə rəngdə belə keçidlər var, damarlar var. Eyni şəkildə bu çaşqamızın da içəri hissəsində belə damarlar var. Burada da daha çox qara aksesuarlardan istifadə etmişik. Deyim ki, peşmançılıqdır. Çünki su ləkəsi çox tez qalır. Təmizliyi də heç də asan deyil. Belə bir güzgümüz var, hansı ki işığı var arxasında. Və bayaqları göstərməyi unutmuşdum. Burada işıqlar var mavi rəydə. Mənə elə gəlir ki, gözə çox xoş gəlir. Bu hissədə isə belə bir asılqanımız var. Çox evdə olan o belə şulkalar var. İsti hansı ki olur, dəsmal və sər qoyurlar, qurudurlar. O bizdə yoxdur. Deyəcəksiniz, niyə? Çünki bizdə isti pol elədikdən sonra Pinterestdən ya da Instagramda görmüşdük ki, bu hissədə belə eynən davam edirlər, bu hissəyə çəkirlər belə. Və dəsmal astığınız zaman quruyur. Biz də eyni şəkildə etdik. Yəni, buray isti döşəmədi bunun altı hissəsi. Hamam otağımız boz, qara və qəhvəyi tonlardan ibarətdir. Bu arada bu qara tualet növbü maqanı mən xaricdən gətirdirmişdim. Amma Trendyol'da tapmışam. Həmən videonun altında qeyd edəcəyim linkə əlavə edəcəm. İstəyən olsa girib ala bilər. Eyni ilə bu qabların da linkini əlavə edəcəm. Burada da yenə də bir şkafımız var. Bu da bütün şkafdır. İçərisində şampun, salfetka və s. yerləşdirirəm. Çox rahatdır. Hamamda belə bir şkafın olması. Duş qabımız bu da qara rəydədir. Şüşəsi isə kariçividir. Kariçivi olması şüşəsinin bizə xeyri odur ki, çox su ləkəsi bildirmir. Yəni, o yaxşıdır. Burada belə bir şampunlarımızı yığmağımız üçün yer var. Yenə də hamamda da qara aksesuarlardan istifadə etmişik. Səsli bir video çəkirdim. Biraz həyəcanım var idi. Onu da görməzdən gələrsiniz inşallah. Belə nəsə sualınız olsa əlavə videonun altında qeyd edərsiniz. Əmin olun ki, sevə-sevə cavablayacağım. Yeni vloglarda görüşənə dək. Hələlik.